Dedim ki, bizim zalda Azərbaycan mədəniyyətinin, ədəbiyyatının tanınmış simaları, hətta sütunları iştirak edir və təbii ki, ilk öncə onlara söz vermək istərdik. Mən istərdim səhnəyə bizim hamımızın sevimlisi, xalq şairimiz Sabir Rüstəm xanımı dəvət edeyim. Buyurun Sabir müəllim. Alqışlayaq Sabir müəllim. Əziz dostlar, çox hörmətli xanımlar və bəylər, çox əziz yubilyarımız, qardaşımız Məmməd İlqar. Bugün doğrudan da Azərbaycan ədəbiyyatının, çağdaş şehrimizin son dərəcə usta bir qələminin yubileyinə yığışmışıq. Bayaq onun şehri səsləndi ki, Məmmədlər üç olmasın, dörd olsun. Amma Azərbaycan ədəbiyyatında Məmmədlər çoxdur. Məmməd Füzuldan başlamış, Məmməd Hadi, Məmməd Səid Ordubadi, sonra Məmməd Rahim, hətta sonra Məmməd Araz, Məmməd Aslan, Məmməd İsmail, Məmməd İlqar. Mən bir anlığa fikirləşdim, gördüm ki, bu Məmmədlər elə hərə deyəsən öz soyadına, öz adına bənziyir. Məmməd Araz, Araz şairidir, Məmməd Aslanın bir türk dünyasından gəlmə bir aslan xarakteri vardı. Məmməd İlqar da İlqarlı bir şairdir. Onun İlqarı, onun bəlkə yaddaşındadır, bəlkə öz yaddaşına sadiqliyindədir, ocağa yurda bağlılığındadır, saza bağlılığındadır, sonra dostlara bağlılığındadır. Qazağın müdafiəsində həyatını qurban vermiş Qaratelə olan sevgisində, ona olan bağlılığında, onun haqqında yazdığı dastandakı böyük ruha bağlılığındadır. Bir sözlə Məmməd İlqarın ümumi bir gözdən keçirsə, görərik ki, bu doğrudan da ilqarlı bir şairdir, böyük bir bağlılığı var. Mənim yadıma düşdü İncə Dərəsinin burada adları keçən mənim köhnə dostlarım və köhnə dostlarım Ağamalı Sadiq, Akif Səməd, onları və bir də Məmmədi göz önünə gətirdim. Gördüm ki, bunların qəribə bir fərqi var. Mən hətta müəyyən misallar da yazmışdım, amma burada Məmmədin kitabını da götürmüşdüm əlində. Bəlkə buradan nəsə oxuyacam, ona zaman yoxdur. Gördüm, bu şeirlər burada səslənir və hamı da o şeirləri bilir onsuz da. Amma burada baxdım ki, Akif, Ağamalı Sadiq, bunlar dostlar, yaxındırlar. Amma çox incə bir fərq də var. Mən onu sizə çatdırmaq istəyirəm. Ağamalı Sadiq deyir ki, baltalar indikcə için göynəyir. Sanki gözlərimi oyurlar ana. Düz ağac nəsibi dönməzliyidir. Soyurlar dönməzi, soyurlar ana. Bu, Ağamalı Sadiqin ictimai ruhunun, mənim o mücadilə yoldaşımdır, o ictimai ruhunun, vətəndaşlıq ruhunun deməli, əksidir. Və Ağamalı Sadiqin ruhu ümumiyyətlə o idi. Vətən, yurt, mübarizə, dönməzdi və s. Akif Səmədi gözümün qabağına gətirdi, amma Akif Səmədlə də yenə yaxındır. O da deyirdi ki, eşqlə sərsəri gəzirəm, məndən içəri gəzirəm, Adəmdən bəri gəzirəm, buddayam, həcəm, haradasa. Bu, yəni Akif də bir dərvişdir. Akif də öz ruh dünyasındaydı və ömrünün axırına kimi də o ruh bağlılığını qoruyub saxladı. Amma Məmməd İlqar da biri o ictimai ruha daha çox bağlıydı, biri daha çox o irfani düşüncəyə, sufi düşüncəsinə bağlıydı. Bütün bunlar ciddi sədd çəkmək olmaz, üçündə də var. Amma eyni zamanda Məmməd İlqar həm də daha çox sözə bağlıdır. Sözə min illəri aşıb gələn türk sözünə. Ona görə də o, əslində, Azərbaycanda bugün çağdaş şehrimizdə ən gözəl cinasların müəllifidir. Sözün canını çıxardır. Sözün, bilirsiniz, yəni o sözün getmədiyi, deyər ki, atı necə salarlar, yoxuşa salarlar, o sözü dirir o yoxuşa, sözün, deməli, içində nə varsa onu çıxarır. Və bu söz diri sözdür. Mənim bir məqaləm vardı, Ölü Sözlər Qəbristanlığı. Bugün təəssüf ki, Azərbaycan ədəbiyyatında elə şehrimizdə çıxan kitabların yarısı ölü sözlərdir. Ölü sözlərdən yazılır. Ruhu yoxdur, nəfəsi yoxdur, canı yoxdur.
yıpranmış, o şeyçi, yani oradaki başlayır, söz başka niyete hizmet edilir, orada söz ölür. Ona göre de çok mükeddes güzel sözler var ki birçok edebiyat eserlerinde ölüp ama Mehmet'in sözü diri sözdü. Diri sözdü. Bu söz min illeri aşıp gelen Türk sözdü. Dede Korkut'tan gelen, Yunus Emre'den gelen, El Esker'den gelen o sözdü ve Cinas'ta üç bentli şehirlerde son derece büyük bir rehber ruhuya yaradır. Çünkü söz seni terpedir, söz silkeleyir seni. Mehmet İlgar'ın ben yadıma düştü indi. Gittim bir defa Amasya ve orada Amasya'da bizim 30 bin bilir Sazeri yaylakları var falan. Oraları gezdim, dolandım. Bakıdan, Şirvan'dan, əməsində o köçənlərin çoxu Qazaq mahallındandı. O yerin o şeyleri gördüm, məscidləri, camiləri falan. Sonra dedim ki, bir gedim Mahmud Efendi ziyaret edeyim. Geldim Nizə Dərəsində Mahmud Efendini ziyaret elədim. Ve garibə bir şey gördüm. Ondan evvel de gitmiştim. Deməli, Kırşehir'də Hacı Bektaşı Vəlinin məzarını ziyaret etmiştim. Qeyri-adi bir şey olmuştu. O bir möcüzeydi. Dediler, 3 aydır yağış yağmur. Ve girdim, o ziyaret elədim. Orada biz garibə oğlak bürüdü. Məni orada necə yaşayıblar, necə insanlara kömək edib. Bu adam qazanıb, bir qazanı 12 inək tuturubdur. İnək tuturulmuş. 12 inək bişirmək olmuş orada. İnsanlara yardım edilmiş. Dedim, sən bu cəmaata yenə yardım elə, ey Bektaşı ruhu. Şöyle çıkanda öyle bir leysan başladı köyde, küçenin başımıza kadar geçebilmedi. Garibə bir şeydi. En esası da maraqlı çeli yağışdan evvel orada bir tut ağacı gördüm. Tut ağacının yarısı quruyub, deyirler, neçə yüz ildir bu ağac quruyub. Ama bir tarafında tut var üstünde ve biz o tuttan da biraz yedik. Eysandı. Eyni şey ben Kaşgar'da, Doğu Türkistan'da, demeli Mahmud Kaşgarlı'nın mezarın üstünde yine tut ağaçları yine oradan oturttan yemişti falan. Geldim demeli Mahmud Efendi'nin kabrinin üstünde, daha doğrusu o mezarın abdenin üstünde gördüm ki yine kapının ağzında eyni Bektaşı mezarındaki tut ağacı gibi bir tut, onu bir tarafı kuruyup ve bir tarafı da meyve verir. Bilirsiniz, belki bizim tarihimizdir, milletimizin tarihidir. Elə bir tarafımız kuruyup ama bir tarafımız da yüz illerdir meyve vere vere gedir ve hiç vaxta o olmayacak. İncə Dərəsinin ruhu budur. İncə Dərəsinin ruhu, yani tək Qazaxın deyil, tək bu Türk dünyasının böyük ruhudur. Sufi poeziyasının, irfani poeziyanın, əslində əbədi olan bir poeziyanın deməli, ruhudur. Yani ona göre de Azərbaycan deyil, o baba deyil. Ha. O baba tanrıçılıqdan gəlmə bir qədim bir şeyde ənənəl vərdişdir. Onu İncə Dərəsi saxlayır sazıyla və bilirsiniz, nə qədər ki o müqəddəsliklər qalır, şehir öz sehrini itirməyib, şehir deməli o Dədə Qorquddan gəlmə, burada deyildi, misallar çəkildi, onu da onu yaradan şair də ölməzdi. Ona göre de Mehmet İlgar, şimdi ben biraz umumlu şeyler danıştım. Ama ben bu kitabı götürmüştüm ki doğrudan müəyyən şeyler okuyayım. Ama gördüm ki ehtiyac yoktu. Mehmet baktım, ben şeyleri vərəqləmək istedim. Gördüm, ben gerek kitabın hamısını vərəqləyim. Çünkü buradaki şeylerin hamısı demeli yumruq kimi, belki de necür deyim. Dünyanın dərdini çekmeye, şairler dert çekmeyecek, şairler de dert çekmeye yarar var. Mehmet İlgar da ömrü boyu o hem de o söz, diri sözün şairi olduğu gibi hem de derdin şairidir, milletin derdinin şairidir. Ve deyirler, ben dedim ki təciniz, ama Mehmet'in o kadar güzel serbest şiirleri var. O güzel, o kanatları kesilmiş güvercin hakkında şeydir, ne mühteşem şeirdir. Kanatlarımız kesilip bırak kalıp orada. Ondan sonra çoxlu şehirleri var ki, atam ağlayır, anam öləndə falan filan, bu cür şehirler təcris deyil, ama söz abidəsidir, mühteşəmdir. Ona göre əziz qardaş, yubileyin mübarək olsun. 70 yaşında sən gəncsən. Sən İncə Dərəsinin ruhu kimi şehrimizin, sözümüzün, Dədə Qorqudun və tam gəlir Məmməd İlqarın və dostların, Ağamalının, Akif Səmədin sözünün sözü durduqca, sənin sözün durduğunca siz yaşayacaksınız. Şair ölmür. Adı çekilirse, söz varsa şair de yaşayır. Ona göre de sən yazmışsan, Ağamal da deyir ki, belki başdaşımdan təzədən göyərdim. Bütün şairler başdaşından təzədən göyərdir.
Narahat olma. Sağ olun.